Davam edirik. Torpaqlarımız azadlığına qovuşduqdan sonra bir sıra tarixi abidələrimiz də məhv olmaq təhlükəsindən qurtuldu. Nə qədər zəngin və qədim tarixə malik olduğumuzu göstərən bu nümunələr bizə atababalarımızın yadigarıdır. Belə abidələrdən biri də 18-ci əsrdə inşa olunduğu deyilən Əsgəran qalasıdır. Müdafiə məqsədi ilə tikilən möhtəşəm qaladan əməkdaşımız İsmail Əmirli reportajı hazırlayıb. Baxaq. Ən qədim zamanlardan Azərbaycan daim yad ellərin hücumuna məruz qalıb. Ona görə də ölkəmiz müdafiə məqsədi ilə tikilən istehkam və qalalarla zəngindir. Onlardan biri də əzəli torpağımızda yerləşən gördüyünüz bu möhtəşəm Əsgəran qalasıdır. Xocalı rayonunun Əsgəran qəsəbəsində yerləşən Əsgəran qalasının 1783-84-cü illərdə inşa edildiyi güman edilir. Qalanın adını bəzi mənbələr ərazinin Aran olmasına görə Əski Aran, yəni köhnə Arandan götürüldüyünü desə də, bəzi mənbələrdə əsgərlərin əsas toplaşdığı yer kimi Əsgəran adlandırıldığını bildirir. Yaranma tarixi də çox maraqlıdır. Burada da bəzi məlumatlara görə vaxtilə Qarabağ xanlığının əsasını qoymuş Pənalı xan özünə rəqib olan ayrı-ayrı xanlıqların və güneydən gələn təhlükənin qarşısını almaq üçün Qarabağın demək olar ki, şərqində bir möhkəm istehkam qalası diktirmək qərarına gəlmişdir. Məlumata görə ömrü buna yetməyən Pənahəli xan oğlu İbrahim Xəlil xana vəsiyyət edir ki, iki qalanın arasında Qarqar çayın keçidində düşməni qabaqlamaq üçün Əsgəran qalasını inşa etsin. Ətrafı dağlar, qayalar, meşələrlə əhatə olunan qala Ağdam şəhərinə 12 kilometr, Şuşa şəhərinə 24 kilometr, Xocalı şəhərinə isə 5 kilometr məsafədə yerləşir. İşğal dövründə digər tarixi abidələrimiz kimi Əsgəran qalası da dağıntılara məruz qalıb. Ermənilər qalanın adını və tikilmə tarixini dəyişdirməyə çalışmışlar. Lakin xalqımızın azı bu qala qədər möhkəm olan iradəsi və rəşadəti sayəsində haqq yerini tapdı. İndi bu möhtəşəm memarlıq abidəsi əzəli sahiblərindədir. İsmail Əmirli, Əzizəzov, ATV Xəbər.